Vətəndaşların fərdi qaydada evdən çıxmaları yalnız müvafiq bildiriş kodunu 8103 nömrəsinə SMS göndərməklə təmin edilir ki, bəzən bu SMS-lərə cavabın gəlməsində də gecikmələr yaranır. Bu da maksimum 1 saat çəkir. Bu halda çox zaman o vaxt baş verir ki, birinci istifadə olunan mobil telefonlardan çox şey asılıdır. Daha köhnə model mobil telefonların yeni modellərdə SMS-in çatdırılmasında fərq ola bilir. Yəni daha zaman baxımından. İkincisi, qeyd etdiyimiz o lüzumsuz SMS-lərin kütləvi göndərilməsi şəbəkənin yüklənməsinə səbəb olur. Bunu adi qaydada insanlarımız təsəvvür etsin deyə belə misal üzərində göstərmək istəyirəm. Ən geniş yolumuz deyək ki, Bakı-Sumqayıt yolunda günün müəyyən vaxtı çox sərbəst hərəkət etmək olurdu. Amma hamının işdən çıxan vaxtı olur, 6-dan 8-ə qədər. Yəni bu misalı çəkmək istəyirəm ki, insana təsəvvür yaransın, şəbəkənin yüklənməsi nə deməkdir. O hallarda yol nə qədər də enli olsa da tıxac yaranır. Və bizim 10 dəqiqə, 15 dəqiqəyə gedə biləcəyimiz yolu 1 saata qədər bəzən gedə bilir. Eyni proses də burada baş verir. Konkret bir infrastruktur var, bir belə deyək, magistral var və orada nə qədər çox SMS göndərilirsə, o SMS-in ünvana çatması vaxt ala bilir. Normalda 2 dəqiqəyə, hətta 1 dəqiqəyə çatası SMS 15-20 1 saata qədər uzana bilir. Bu yüklənmənin qarşısını alına bilərmi? Bəli, alına bilər. Sırf o lüzumsuz, lazımsız, zəruri olmadan SMS-lər göndərilməsə, normal hallarda bütün SMS-lər anında cavablandırıla bilir. Şəbəkə müəyyən yerdə zəif ola bilir, müəyyən yerdə çox ola bilir, yəni mobil operator şəbəkəsi. Hər bir halda istifadə etdiyimiz mobil operatorların çağrı mərkəzlərinə və qeyd etdiyim kimi 9108-ə zəng edib problemləri deyə bilərlər, çatdıra bilərlər və onu da qeyd edim ki, biz mobil operatorlarla çox sıx bir yerdə işləyirik, eyni zamanda Daxili Nazirliyi ilə, yəni sistemin tərkib hissəsi olaraq ki, vətəndaşların cavabları operativ olaraq cavablandırılsın sualları. Xatırladaq ki, bu sistem 24 saat işləyir və Nazirlər Kabineti yanında operativ qərargahın bu icazə sisteminin tətbiqi ilə bağlı qərarında qeyd olunub ki, icazə sistemindən sui-istifadə halları, yanlış və qeyri-ciddi məlumatların verilməsi həm inzibati, həm də cinayət məsuliyyətinə gətirib çıxarır və bu da xüsusi karantin rejiminin pozulması deməkdir.